Salam dəyərli yeni başlama nəzər təşkilatınız rəhbəri və dəyərli izləyicilər. Mən bu günlər Satıralanın Ortamoğan kəndinin sakini Sadıqov Bayramın şikayəti əsasında gəlmişəm. Bunun şikayəti belədir ki, bildirdiyinə görə bunun evinin qarşısında şıx dirəyə keçməsinə baxmayaraq, deməli bu vətəndaşın sayğacının, kabilləşməsinin iki evi aynı qonşunun həyətindən quraşdırıblar. Bu da buna problemlər yaradır. Şikayət öz dilindən işləşirsən. Xahiş edirəm icra hakimindən, işi qədərəsindən ki, mən niyə gedib o başqa burada turba ola ola bu keçiki aparıb qonşu həyətdə qoyurlar. Xahiş edirəm bu icra hakimindən, işi qədərəsindən buna baxasın. Bununla bağlı bunların özlərinə kimi istəyirsən sən? İcra hakimi, kənd səvətinə demişəm onu. İşləyənlərə demişəm buradakilərinə, hamısına. Nə deyiblər, tədbir görülməyib, hə? Tədbir görülməyib, yox. Yaxşı, gedək qarşı tərəf, həmin o işıq sayğacı qurulan yerə də baxım. Gördüyünüz kimi bir daha işıq dirəyindən vətəndaşın evinin arası 50 metrdir, amma kabel gəlir, baxın, iki ev ayına qonşunun ətində. Sabahlar bunun evində bir qəza baş versə, ən azından avtomatdan ayrılmaq məqsədi olsa, problem olsa, necə olacaq, kim ona cavab verəcək bir hadisə olsa? Hə, qardaş, bu deməli sizin İşıq sayğacı oldu. Ha, bu bizim işıq sayğacımızdır. 300 metrə fərqim var. Mən bunu nə qalmalıyam? Gəlsin mənə qonşunun həyətinə keçir, qonşunun həyətindən də belə vətəndaşın həyətinə gedir. Xahiş edirəm ki, Satıralı İşıq İdarəsinin rəhbərliyi və əlaqədar qurumlar bu məsələ ilə bağlı bir lazım tədbir görsün və vətəndaşın şikayəti təmin olunsun ki, vətəndaş da belə aidiyyatı qurumlardan narazı qalmasın. İnşallah ki, inanırıq ki, bu müraciəti Satıralı İcra Hakimiyyətinə göndərəcəm və Şıx İdarəsinin rəhbərinə göndərirəm. Gəlib lazım tədbir görərlər. Oldu, sağ olun. Oldu, sağ olun.